Təsəvvür elə bunu malyok kimi atırsan. Gölündə tutmalısan. Şübhə. Alligator tutmalı. Tələsmə. Gəlsəmələri. Bunlarla pişirdin acı olur. Ləvəncillik verir. Yaxşı. Arat. Bir dəqiqə bura gələ bilərsən? Gəlməsən mağarasın. Gəl bura sən də. Kilibi almaq istəyirəm. 6.5 hours later. Bunu görəndə nə fikirləşdim? Bu nədir ki? Bence kabablık değil. O öyle sigara. Kısa var, ondan değil. Kısa olsa ha. Narın tuzdur. Narın tuz çok tuz değil. Mənə bir dənə adına razı sayılıqlardan biri. Gel oradan, gel oradan. Yok, tutardı. Tutardı. Var. Akşam bir dənə belə olsun, sakitçidir. Biraz zor baxımdan insan hava. Ha, Açıq olsa acılıq olsun. o dünənki kimi yoxdur da. Yox, günəş kimi yox. Həmin o külək yatandan sonra gəzmək də Ha, Döneyim. Başlasın patlama. Yəni, mən bunu çox pişirməyin tərəfdarı deyirəm. Sveji balıqdır. Balıq da geldi bunun. olmur. Nə əcəbsə. Günəşin bu boyda əti yox idi. Ha. Ya, o balaca idi deyə. Onu suya qoydun Aras. Seni yox. Düzəltməyəcək. Düzəltməyəcək. Düzeltmek. Ha. Bak, birazdan da kola da var.
Təsəvvür ki, bizi tanıyan adam oturdu, biz də belə danışırıq. Mən də təzə yaşam, mən də tanımayan adama. Nəyi? Deyir, Balaca bıçağı verdim mən. deyir düzəltməyəsiniz, deyirəm düzəldəcək, amma qızardandan sonra da. Onu deyirəm ki, deyirəm, təsəvvür ki, tanımayan adam oturub bizdə belə danışırdı 2 saat. Day 4. Dördüncü gün və daha bir kampın sonu. Təbiətə tökdüyümüz, tökmədiyimiz tullantılardan təmizlədik. Yığışıb qayıtdıq Bakıya.